Kətə TV-dən herkese salam dostlar. Niyə məhz Kətə TV? Çünki bugünkü videolarda da gördüyünüz kimi videoların adını dəyişmişik. Kətə TV ona göre qoyulub ki, mən, Elvin, Elşən və Təbriz düzdür. Ay, Elşən, mən verəmiyim də, vayn təmiyib. Sən bala. Gəl, gəl, vayn təmiyib, gəlin bura. Ana o, gələ. Gəldim. Deməli, hə, dostlar, biz yəni gördüyünüz kimi mən Kamran, Elvin, Elşən, Təbriz qardaşımız da yoxdur burada. Ona göre adını Kətə TV qoymuşuq. İnşallah yeni layihələr də gəlir. Uğurlar da yaxşı olacaq, telefon ekranlarını vurmalar da yaxşı olacaq. Bir sözlə yaxşı olacaq. Bizim qayışımız nədir? Yenə də kanala abunə olun, Kətə TV-ni bəyənin. İyi butonlu. Nəsə də orada çilik var. Və bizi izləməyi unutmayın. Dostlar, aşağıda gördüyünüz Instagram adresi var. Linkdə bizi izləməyi unutmayın. Bir də qardaşım. Aşağıda... Dayanım dənə. Əziz dostlar, Kətə TV-yə abunə olmağı unutmayın. Videolarımız, təzə layihələrimiz gələcək, videolar gələcək. Onlara videolara comment, bəyəni, bir də baxış sayı lazımdırsa baxış sayını göndərin. Ladies and gentlemen. Okay, let's go. Əmir bol qapaz yeyir. Sağ olun dostlar.